96-cı ildən buradayım. Xayfa şəhərində yaşayıram. Axırıncı kərə Bakıda olmuşam 2007-ci ildə. Demək olar Bakı çox qəşəkləşib, gözəlləşib. İrəliləyiş var Azərbaycanda. Arzu edərik ki, həmişə belə yerlərdə yığışaq, belə bir-birimizi, necə deyərlər, unutmayaq, dilimizi, mədəniyyətimizi belə yaymaqda bacardığımızı eləyək. Özüm neçə illərdir əzizlə bir yerdə çalışırıq. Başqa əzizin məsul gördüyü işlər var Azərbaycan haqqında. Qarabağ məsul neçə kərəm biz burada orqanizasiyalar keçirilib ki, Xocalı soyqırımı ilə əlaqəli rəhbərlər var burada. Yeganə Salmandır, Rəşiddir, Levsvaqdır. Bunlar çox gözəl məsul işlər eləyirlər. Biz onlarla fəxr eləyirik. Məsul burada Azərbaycan haqqında böyük şeylər yaranır. Arzu edirəm ki, biz burada necə Azərbaycana görünürüksə, Azərbaycan da bizim üçün belə görünsün. Məsəl üçün ki, bizdə məsəl üçün yaranan bəzi məsəl üçün kilo, necə deyək ki, oradan bura baxanda məsəl üçün Azərbaycana, İzrailə, bizdə məsəl üçün İzraildən Azərbaycana baxdığımız bəzi şeylər var ki, onları da görmək istəyərdik. Yəni, mən bilənin yaxşı olar, prezident də yeni seçildi, onu da təbrik edirik burada yaşayan Azərbaycanlılar adından. Prezidentimizə deyərdi ki, bizləri də unutmasınlar, bizim tərəflərə də təşviş eləsinlər. Valla sevinərik ki, burada Azərbaycanlı çoxdur. İstəyərik ki, bizi burada tək görməsinlər, bizi məsəl üçün unutmasınlar. Azərbaycan xalqını, Azərbaycan ümumiyyət hökumətindən istədiyimiz bu olardı ki, bizi yaddan çıxartmasınlar. Çox sağ olun, çox minnətdarım.